İnsan niyə ürəyi sıxılır? Müəyyən amillər var. Yəni onu tapmaq lazım. Kökü nədir? Nə olub? Nə baş verib? Bəzi vaxtlar kökü ruhumuz kiçikdir. Hər xırda detal bizi narahat eləyir. Bunun üçün biz nə etməliyik? Ruhumuzu böyütməliyik. Ruhun böyütməyin yolu nədir? Rəcəblə Şaban ilə ruhun böyüməsi üçün mükəmməl bir dənə günlərdir. İbadəti, orucu, zikr, ruh get-gedə ələm nəşrah ləki sadrak olur. Böyüməyə başlayır. Çünki hədislərdə qəlbi bənzədiblər nəyə? Qaba bənzədiblər. Via kəlməsi gəlib. Kullu via'in yetəzəyyəq. Bütün qabların bir dənə xüsusiyyəti var ki, ora suyu töksən daha daralır da, həcmi da ondan artıq tökə bilməz. Amma yeganə deyir qəlbdir ki, elə bir qabdır ki, nə qədər rəhmət gəlsə böyüyər. Böyüt qəlbini. Rəcəblə Şaban ayı böyütmək üçündür. Amma bir dənə də bir söz deyim sizə. Vay o gündən ki, insan o qabı yağış yağmaq üçün hərə bir dənə qab qoyur, yağış yağır, o qabın tutumu gəlir. Tutaq ki, bu stəkan da nəzərə alın. Daha qəlbimiz bu qədərsə bu qədər dolacaq. Düzdür? Bəli. Qəlbimiz biraz böyük olsa nə olacaq? Daha böyük qəbul, feyzi qəbul. Ramazan ayında yağış, leysan yağış yağacaq. Qəlbimizi böyütməliyik. Allah Quranda deyir: "Nuqallib əfidətəhum." Bəzilərini bir həddə enərlər, tənəzzül eləyərlər ki, qəlblərini çevirərəm. Təsəvvür edin ki, stəkanı belə çevirdik. Nə baş verdi? Yağış tökülsə də dolmayacaq içi. Nuqallib, çevirərik. Niyə nuqallib? Çünki düz yolda getmədi. İlahi yoldan keçdi. Deməli, biz qəlbimizi böyütməliyik. Rabbi zidni ilmən. Qəlbimizi böyüt ya Rəbbəl aləmin. Vücudumuzu böyüt Allahım. Rəcəb ayı və Şaban ayı bunun üçün böyük bir fürsətdir. Ruh ki böyüməyə başladı. Ruh ki oldu ələm nəşrah ləkə sadrak. Orada da okean qədəri olsan, ora atılan daşlar neyniyər ki? Çınqıllar neyniyər ki? Udar hamısı o daşları, o okean. Amma biraz balaca bir o fikir versə, bir çalı olsa, bir daş atan kimi silkələnir. Bəzi sözlər nə olur? Bizi yorur. Niyə ruhumuz balacadır? Ona görə sıxılırıq. Bu bir amildir. Amillərdən biri günahlarımız ola bilər. Günahın bir dənə xüsusiyyəti var, ruhda sıxıntı yaradar, biləsiniz. Üçüncü məsələ. Təvəkkül problemimiz olsa, o insan ki daha məsələn dünyasını dəyişsə başlayır sıxılmağa. Necə? İzah verirəm sizə. Bir adam bir növ dünyasını dəyişir, dostu tanışı, adam qəmlənər də, dostumu itirdim. Bir də var sənin ümidin, gümanın o idi. Sən gücü, qüdrəti ondan bilmirsən. O da yoxdur. O da küsüb səndən, o da səndən ayrılıb. O da məsələn dünyasını. Sən sıxılırsan. Həyat sönəcəksən. Bəli. İnsan gələk qüdrəti Allahdan bilsin, gücü Allahdan bilsin. Əhvanəl buyut ləbeytul ənkəbut. Allahdan başqa bütün qüdrətlər hörümçək evinə bənzəyər. Hörümçək evi düzdür nizamlıdır, qəşəngdir, həndəsi hesablamalarla da. Üfürsən nə olar? Darmadağın olar. Bəli. Amma Allah deyir, liyutfiyu nurallah. İstəyirlər üfürməklə Allahın nurunu söndürsünlər. Günəşi üfürməklə söndürmək olar. Yəni, təsəvvür elə böyük bir dənə tonqal yanır, onu üfürməklə söndürə bilərsən. Özün yanarsan. Əsla. Özün yanarsan, özün aradan gedərsən. Bəzi vaxtlar sıxıntının səbəblərindən biri o qədər insan başqa dostlarının gücünə, filan kəs məsələn filan vəzifədədir, ona o qədər inanır. Yəni daha Allahı unudub, o məni xilas eləyir. Bax, fikir verdiniz. Onu da itirəndə sıxılma gəldi, sıxıntı gəldi. Amma yox, qüdrət kimdir? Allahdır. Əla kulli şeyin qədir kimdir? Allahdır. Güclü, qüvvətli kimdir? Allahdır. Və mə entum entumul fuqara ilallah fəhuvel qəniyyul həmid. Hamınız fəqirsiz, zəifsiz. Qəni kimdir? Ehtiyatsız kimdir? Allahdır. Bu təzehniyyət adam həmişə möhkəm dayaq üstədir. Dağ kimidir. Çünki Rəbbəsi və mə indəkum yənfəd və mə indəllahi baq. Allah deyir Quranda deyir, nə ki siz baxırsınız, görürsünüz, onlar aradan gedəcək ya, fanidir. Baqi mənəm. Baqiyə bağlan, baqiyə. Fanini qoy kənara. Demirəm insanlara qarşı etinasız ol, etinasız. Demirəm kimsə sənə yaxşılıq etsə onu təşəkkür edirəm. Əsla bunu demirəm. Mən belə təbliğ eləmişəm məgər? Yox. Amma lütf Allahdandır. Güc ondandır, qüdrət ondandır. Bir sıxıntımız da bu ola bilər olsun ki, niyə sıxılırıq? Bu üç, bir dənə də bir ali sıxıntı var. İmam Zaman əleyhissalam narahat olsa deyirlər, iman əhli narahat olur. Onun qəlbi sıxılanda deyir, o sıxıntıdan gələr bir damla bizə düşər. Çünki qəlbdəki sinxiyyət var. Möminlərin xüsusiyyətlərindən. Qəlbdəki bir sıxıntı var. O cür nə yaranır? Allah özü kömək olsun.